Salam, kanalıma hoş gelmişsiniz. Bugün sizlerle dadı da görünüşü kimi güzel ve lezzetli bulku hazırlayacağız. Keçək bulkumuzun hazırlanmasına. Bunun için bize 2 stekan süt, 2 adet yumurta, 100 gram kereyağı, 6-7 xörək kaşığı duru yağ, 1 xörək kaşığı maya, 1 çimdik duz, 1 stekan şeker tozu ve apardığı kadar un lazımdır. Deməli, ilik südümüzün üzerine mayamızı əlavə edib karıştırırıq ve aktivleşmesi için biraz gözlədirik. Biraz qabarandan sonra üzerine şeker tozunu əlavə edib karıştırırıq. Bu kimi videoların devamının gelmeyini istəyirsinizsə, hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı, zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstəyiniz üçün çox sağ olun, yaxşı ki varsınız. Belə devam edirik. Sonra yumurtamızı çalıb üzərinə əlavə edirik. Südlü qarışımımızın. Və yenə qarışdırırıq. Sonra üzərinə əridilmiş kərəyağımızı əlavə edirik. Mən təxminən unumu bir qaba qoymuşam və qarışdırdığım qarışımı üzərinə əlavə edib yumşaq, biraz ələ yapışan xəmir yoğururuq. Xəmirimiz mayalandıqdan sonra kündələrə ayırırıq. Siz əgər istəsəniz, unu yavaş-yavaş əlavə edə bilərsiniz qarışımın içərisinə. Yəni ilk dəfə edirsinizsə belə etməyiniz daha yaxşı olar. İstədiyimiz formada forma verib bulku hazırlayırıq. Eğer sizde kişmiş varsa, kişmişdən də istifadə edə bilərsiniz. Mən belə formalar verirəm. Və üzərinə bir ədəd yumurtanın sarısını çəkirəm. Budur, bulkularımız hazırdır. İzlədiyiniz üçün sağ olun.